Burada z kompleks ədədini mənfi 1'e vururuq. Bu z'dir. Hansı nöqtə z ve mənfi 1'in hasilini göstərir? Videonu dayandırın ve həll etməyə çalışın. İndi isə birlikdə həll edək. Belə düşünək, kompleks ədəd vurduqda, həmin kompleks ədədin argumentinə əsasən fırlanma aparılacaq. Burada z'nin modulunu bu kompleks ədədin moduluna görə ölçəcəyik. Bir qədər düşünək, başqa bir kompleks müstəvi çəkəcəm. Bu, mənim əsl oxumdur, bu isə xəyal oxumdur. Mənfi 1'i, bu mənfi 1'dir və çıxılsın 1'i. Burada olacaq. Bu ikisi haqqında düşünək. İlk olaraq onun argumenti haqqında düşünək və onun moduluna baxaq. Onun argumenti bu bucaqda olacaq. Bəlkə də artıq anlamışsınız. Əgər uzunluğu 1 olarsa, ya da belə düşünək, uzunluq 1 olarsa, bu 3 bucaq 45, 45, 93 bucağıdır. Bu 45 dərəcədir, amma burada 180 dərəcə var. Bu 180 üstəgəl 45 olacaq. 225 dərəcəlik argument. Yəni bu argument 225 dərəcəyə bərabər olacaq. Vurduqda 225 dərəcəlik bucağa əsasən fırlanma aparılacaq. Gəlin baxaq. İlk olaraq 180 dərəcə, daha sonra 45 dərəcə fırlanacaq. Əgər bu qədər fırlatsaq, onda bu alınacaq. Həmçinin modulunda ölçüsünü tapmalıyıq. Burada iki variant görə bilərsiniz. Bunun ya A ya da B variantı olacağını bilirik. Çünki C və D variantlarında istənilən nəticəni almaq üçün daha çox fırlatmaq lazımdır. Düşünək, mənfi 1'in modulu haqqında düşünməliyik. Bu nöqtəyə baxaq və bu modulu eyni qədər ölçüsünü dəyişməliyik. Modul burada kompleks müstəvidən 0'a qədər olan məsafədir. Bu məsafə olacaq. Pifagor teoremindən istifadə edə bilərsiniz. Bunu C adlandıraq. C kvadratı 1 kvadratı üstəgəl 1 kvadratına bərabərdir. Ya da C kvadratı 2'yə bərabərdir. Ya da C kök altında 2'yə bərabərdir. Bu moduldur. Modul kök altında 2'yə bərabərdir. Təxminən 1,4'dən biraz çox. Bunu təxminən 1,4 adlandıraq. Sadəcə 225 dərəcə fırlatmaqla bitmir. Modulunda ölçüsünü dəyişməliyik. Başlanğıc nöqtədən olan məsafə 1,4'ə bərabərdir. Bu, başlanğıc nöqtədən 3 vahid uzaqdadır. Əgər 1,4'ə vursaq, 3 vurulsun 1,4, 4,2'ye bərabərdir. 4,2 vahid 1, 2, 3, 4 və biraz uzaq. B variantını seçirik və bu qədər.